hədəfləri bircə-bircə vura bilsək, gələcəyi günümüzdə qura bilsək yaşamağa nə var ki? Ağ yalanlar ayaq açıb yürüməsə, tali bizə bizi fəlakətə bürüməsə, həssas ürək qama batıb çürüməsə yaşamağa nə var ki? Vətən, millət şuar deyil, amal olsa, ortalıqda hünər olsa, kamal olsa, söz sahibi, hünər əhli xoşhal olsa yaşamağa nə var ki? Sevgililər can eşidib can desələr, məhəbbətin şiddətindən titrəsələr, könlümüzə sevgi versə şən busələr yaşamağa nə var ki? Nazlı canan canımıza qəsd etsə də, ağlımızı başdan alıb məst etsə də, eşq var olsun, dünya tamam tərs etsə də yaşamağa nə var ki?